Ailə qurduqdan sonra yoldaşım Salamov İlham rezin məmulatlar zavodunun yataqxanasında işlədiyi üçün o məni götürüb Mingəçevir şəhərinə gəlib. Mingəçevir şəhərinə gələndən mən Mingəçevir şəhər yaşıllaşma və abadlaşma idarəsində işləmişəm. 20 ildir orada işləyirəm. Sağlamlığımı itirmişəm. Qohumların, əqrəbələrin köməkliyi ilə Mingəçevir şəhər Energetiklər qəsəbəsində torpaq almışıq, qohumların köməkliyi ilə orada ev tikmişik. Energetiklər qəsəbəsində məskunlaşmışıq, qohum əqrəbənin köməkliyi ilə evi tikib, bitərib, boya başa gətirmişik. Qaz dairəsinə, Mingəçevir şəhər icra hakimiyyətinə, qaz dairəsinə müraciət eləmişəm. Bütün qonum-qonşuda hamıda qaz var, ancaq bizdə qaz yoxdur. Bizim evimiz tam hazır olmadığı üçün bizə qazı çəkmədilər ki, eviniz hazır olandan sonra sizə gəlib qaz çəkəcəyik. Ev də hazır oldu, yəni şikayətimizə baxan olmadı. Mən getdim dəfələrlə Mingəçevir şəhər icra hakimiyyətinə, qaz dairəsinə müraciət elədim. Yəni mənim müraciətimin əsasında Aydın Mirzəzadəyə, prezidentimizə, Mehriban xanıma məktub yazmışam. Yəni, mənim məktubumun bir əsası olmuyubdu, məktubuma cavab olmuyubdu. İndi mən prezidentimizdən, adiyyatı orqanlarımızdan xahiş eləyirəm ki, mən 5 baş külfətəm, özüm də 115 manat maaş alıram. Eşitdiyimə görə sayğacın rüsumu 265 manatdır. Mən 265 manatı 115 manat maaş alıram. Mən yemeyim, içməyim, 265 manatı mən 3 aya 265 manatı mən nətər eləyim, nəcür eləyim ki, o sayğacın pulunu keçirdim. 5 baş külfətəm, 3 əskər anasıyam. Oğlumun biri vətən borcunu layiqincə yerinə yetirib gəlib, ikisi də inşallah, yəni vətən borcunu sağlıq olsun, boya başa çatıb gedər, vətən borcunu yerinə yetirib gələr. Mən prezidentimizdən, Mehriban xanımdan, yəni xahiş eləyirəm ki, bu kənd həyatında, bu soyuq havada, yəni bizim qazımızın çəkilməsinə köməklik eləsinlər. Artıq dərəcədə onlardan xahiş eləyirəm. Qabaqdan prezident seçkiləri gəlir. Prezident seçkilərində prezidentimizə mən ailəmlə bir yerdə səs verməyə yanı hazıram. Qarımız da yanı bərbat gündədir, heç mən bu yolu qoyuram bir kənara. Yəni artıq dərəcədə xahiş eləyirəm ki, bu soğuklu havada bizim qazımızın çəkilişinə mənə köməklik eləsinlər. Üç əsgər anası kimi, üç evlat anası kimi artıq dərəcədə xahiş eləyirəm.